İş adamları İrana güçləşmək üçün Azərbaycanın Gürüskafan yolunda qurduğu gömlük postuna rüsum edəyirlər. Misiyas xəbər verir ki, bu barədə Ermənistanın Joxovurt qəzeti məlumat yayır. Məlumata görə, Gürüskafan yoluna alternativ çəkilən magistral yük maşınları keçilməz olduğu üçün sürücülər Azərbaycanın gömlük postu qurduğu magistrallardan istifadə etmək məcburiyyətindədirlər. Bu səbəbdən erməni iş adamlarına məxsus tırların sürücüləri Gürüskafan yolunda qurulan gömlük postuna Azərbaycan qanunvericiliyinə uyğun olaraq 130 dollar rüsum ödəyirlər. Ermənistan mətbuatına görə erməni sürücülərin Azərbaycan gömlüyünə ödədiyi rüsumun qəbzinin fotosu da yayılıb. Qeyd edək ki, bir müddət əvvəl Ermənistan mediasında Azərbaycanın İran maşınlarından da gömlük rüsumu aldığı barədə məlumat yayılmışdı. Xəbərlərdə bildirilir ki, Azərbaycan İranda Ermənistana daxil olan neft məhsulları ilə yükləmiş avtomobillərdən 250 dollar, boş qaydanda isə 150 dollar, tikinti materialları və ərzək kimi başqa mallarla yükləmiş avtomobillərin hər birindən giriş-çıxış zamanı isə 130 dollar alınır. Xatırladaq ki, Azərbaycanın Gürüskafan yolunun bir hissəsində gömrük keçid məntəqəsi qurması Ermənistanın Vorotan, Şurnuq və Badrəvan kəndlərinin blokada vəziyyətinə düşməsi ilə nəticələnib. Məlumata görə, həmin kəndlərdə ümumilikdə 700 nəfər sakin yaşayır. Sevinç Hüseynova, Elvin Məmmədov, Heydər Həsənli, Misiya TV.